Birinci sinifə şagird qəbulu prosesi elektron şəkildə həyata keçirildi və proses mart ayının 15-də start verilmiş və sentyabrın 15-nə qədər həyata keçirilməsi nəzərdə tutulmuşdur. Şərt olaraq birinci sinifə qəbul prosesi iki mərhələyə bölünmüşdür. Birinci mərhələ mart ayının 15-dən iyun ayının 14-nə qədər olan mərhələni təşkil edir. Bugünkü günə olan statistikaya görə artıq 44 mindən artıq uşaq elektron şəkildə qeydiyyatdan keçmişdir. Bu isə nəzərdə tutulan birinci sinifə qəbul proqnozunun 95%-dən yuxarı bir göstəricidir. İyunun 14-nə qədər elektron sistemdə qeydiyyatdan keçib, birinci sinifə məktəblərə aparıb sənədlərini verməmiş valideynlərin elektron sorğuları silinir. Ancaq həmin valideynlər iyunun 20-sindən etibarən yenidən elektron qeydiyyatdan keçərək öz sənədlərini aparıb məktəblərə təqdim edə bilərlər. Və bu sənədlərin məktəbə təqdim etmə prosesi və elektron qeydiyyat sentyabrın 15-nə qədər adi qaydada davam edir. Martın 15-dən sentyabrın 15-nə qədər bütün valideynlər övladlarını birinci sinifə qəbul üzrə elektron qeydiyyatdan keçirə bilərlər və müvafiq müddət ərzində sənədlərini məktəblərə təqdim edə bilərlər. Birinci sinifə qəbul prosesində əsas prinsiplərdən biri də budur ki, bütün məktəb yaşlı uşaqlar üçün tam bərabər hüquqlu şərait yaradılıb.